Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir 2 mərtəbəli, 4 otaqlı həyət evi çəkib təqdim etməyə gəlmişik. Burayımızın həyətidir. Belə bir həyəti var maşın girən. Evimizin çöldən görünüşünü bir daha çəkib göstərirəm. Belə bir görünüşü var. Hal-hazırda evimizdə son tamamlanma işləri gedir. Evimiz tam təmirli, alıcıya təhvil veriləcək. Burayımızın həyətidir. Gördüyünüz yerdən darvaza qoyulacaq. Həyətinə rahatlıqla maşını saxlamaq olacaq. Evimiz kürsülü evdir, yerdən 4-5 daş hündürdür. İnşallah onu burayımızın giriş səsidir. Burada solda yerləşir evimizin qonaq otağı. Belə bir geniş qonaq otağı var. Bütün otaqlarda kombi xətti çəkilib. Burada sağda yerləşir evimizin hamam tuvaleti. Burayımızın mətbəxidir. Mətbəxdə gördüyünüz kimi işıqlıdır. Pəncərənin qabağını heç bir maliyyə kəsmir. Birinci mərtəbəni tanış olduq. İndi qalxıq evimizin ikinci mərtəbəsindən ikinci mərtəbəni tanış etmişsiniz. Evimiz yerləşir Xırdalanda 7 nömrəli məktəbin yaxınlığında. Hal-hazırda evimizin ikinci mərtəbəsindəyik. İkinci mərtəbədə olan evimizin otaqlarından biridir. Burada ikinci mərtəbədə olan evimizin sanitar qovşağıdır. İkinci mərtəbədə olan evimizin ikinci otağıdır. Bütün pəncərənin qabağı açıqdır, yəni pəncərənin qabağını heç bir maliyyə kəsmir. Burada isə yerləşir evimizin ikinci mərtəbədə olan üçüncü otağı. Burada belə bir eyvan da var. Deməli ki, mərtəbəli 4 otaqlıdır. Kupçası var. Qiymət, starter qiymət 75 min manatdır. Real müştəriyə endirim olunacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Sizin də Xırdalanda satışlarınız varsa, tez bir zamanda satmaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın. Gələk çəkiliş edək, satılmasında yardımcı olaq. Hələlik bu qədər. Kanalımıza abunə olmaq unutmayın. Sağ olun, sağlıqla qalın.